Səbirsizliklə gözlədiyimiz görüş başladı. Hamının gözü liderlərdəydi. Azərbaycan Prezidenti İlham Əliyevin və nümayəndə heyətinin gəlişi. Daha sonra Ermənistanın başnaziri Paşinyanın köpmüş qarnını gizlətməyə çalışaraq pencəyini düyməliyə gəlməsi. İlk dəfə xaricə gəlib Avropanı görən və sevincini gizlədə bilməyən turist təsəvvürü yaradan Paşinyanın baxışları yerişi də diqqətdən kənar qala bilməzdi. Bu məqamda bütün gəliş boyu Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişelin, Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevə xüsusi diqqəti də sezilməyə bilməzdi. Söz sahibi kimdirsə, ehtiram da o şəxsədir. Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişelin bayraqlar önündə protokolu uyğun şəkil çəkdirmək üçün buyurun işarəsi də Cənab İlham Əliyevə xitabən göstərilir. Bu arada sahibsiz və məzlum görkəmdə gedişata baxıb addım atan, sahibsiz uşaq kimi ortalıqda qalan Paşinyanın əzik kostyumu da diqqətdən yayınmadı. Bu əslində erməni liderinin simasında erməni dövlətinin, erməni xalqının, erməni təfəkkürünün görüntüsü idi. Əzik Paşinyanın əzik xisləti.